Dəyərli dostlar, hər vaxtınız xeyir olsun. Yeni bir mənzil çəkib sizə təqdim edirik. Xırdalan şəhərinin mərkəzində Köhnə bazarın yaxınlığında yeni tikili binadır bu bina. Mənzil orijinal iki otaqlı mənzildir. Ümumi sahəsi 64 kvadrat metrdən ibarət. İçərisində olan əşyalarla birlikdə satılır. Təqdimata qonaq otağından başladıq. Tanış olaq digər otaqlarla. Burada yerləşir yataq otağı. Bütün otaqların özünün müstəqil pəncərəsi var. Bu qiymətə demək olar ki, iki otaqlı bu kvadrat mənzil Xırdalan bazarında ikincisi yoxdur. Qiymət qeyd etdim. 76.500 manat. Mətbəxi. Mətbəxdən eyvana çıxış da var. İsitmə sistemi kombidir. Sistem çəkilib, aparat radiatorlar quraşdırılıb. Bütün əşyalarla birlikdə satılır. Hündür birinci mərtəbədir və bu mənzilin zirzəmisi də bu mənzilə aiddir. Artıq əşyaların yığılması üçün istifadə edə bilərsiniz. Elə bir adam boyunda zirzəmisi var. Burada isə sanitar qovşağı yerləşir. Ətraflı bizim YouTube kanalımıza abunə ola bilərsiniz. Bizi Instagram, TikTok səhifələrimizdə izləyə bilərsiniz. Satışda əmlakınız varsa bizə müraciət edə bilərsiniz. Bu günə bu qədər. Təşəkkürlər, sağ olun.